Salam, sabahınız xeyir olsun. Avtobazar Göyçay YouTube kanalının və Avtobazar Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri, mən Sehran sizlərin hər birinizi salamlayıram. Bu günlərim ayın 23-ü may 2026-cı il tarixdir. Həftənin 6-cı gündür və bildiyiniz kimi hər həftənin 6-cı günü olduğu kimi bu həftənin də 6-cı günü Göyçay maşın bazarının fəaliyyətdə olduğu gündür. Mən də səhər deməli saat 06:39 7-yə qalıb 21 dəqiqə yollanıram Göyçay maşın bazarına. Bildiyiniz kimi mən keçən həftə Göyçay maşın bazarından çəkiş eləyə bilmədim. Amma Bərdə maşın bazarından çəkiş eləmişdim. O video yəni YouTube kanalımda var. TikTokda da yəni özünüz bildiyiniz kimi maşınları mən tək-tək paylaşıram. YouTube kanalında bütöv paylaşıram. YouTube kanalında həmçinin short videolar da paylaşıram. Girib baxa bilərsiniz, bəyənə bilərsiniz, abunə ola bilərsiniz. Həmçinin də TikTokda da yəni tək-tək paylaşıram. YouTube'da short videolar kimi. Sözüm onda deyil. Yəni bildiyiniz kimi mən yəni müəyyən vaxtı tam çəkiş eləyə bilmirdim. Qismət bu gün nəymiş? Göyçay maşın bazarına yollanıram və bir məsələni diqqətinizə çatdırım ki, bildiyiniz kimi mənim əvvəl bir TikTok səhifəm var idi. O səhifə spam olundu və yeni bir TikTok səhifəsi açdım və indi də o səhifə ilə yəni fəaliyyətdəyəm. Avtobazar Göyçay TikTok səhifəsi. Girib takip ata bilərsiniz səhifəyə. Videoları, yəni 3 video bəyənə bilərsiniz. Bilirsiniz ki, TikTokda 3 videodan artıq bəyənəndə səhifə spama düşür. Və mən bir şey də nəzərinizə çatdırım ki, mənim iş çəkilişim Göyçay maşın bazarında olub və mən Göyçay maşın bazarında çəkilişdən sonra tanınmışam, parlamışam. İnşallah maşın bazarının girişinə, belə deyək də, maşın bazarına doğru irəliləyəcəm. Kəndin çıxışına doğru yavaş-yavaş gedim. Bir yol maşını ilə, inşallah ki, Allahın köməkliyi ilə, bir taksi ilə, yol maşını ilə deyəndə, taksi ilə, mənim yol məsafəm də uzundur. O videoda səhifədə var, girib baxa bilərsiniz. Və mən 2 yol maşını dəyişirəm, taksi dəyişirəm və Göyçay maşın bazarına yollanıram. Nəsə, sözüm uzun oldu. Çox vaxtı deyirlər, özünü çəkmə, yəni maşınları çək. Amma mən giriş videosu mütləq çəkməliyəm. İzləmədə qalaq, səhifəni takib eləyək. Göyçay maşın bazarının girişindən sizlər üçün çəkişə davam eləyəcəm. Salam, sabahınız xeyir olsun bir daha. Avtobazar Göyçay YouTube kanalının və Avtobazar Göyçay TikTok səhifəsinin dəyərli, hörmətli izləyiciləri, mən Sehran sizləri salamlayıram. Göyçay maşın bazarının girişindəyəm. İnşallah ki, bazara daxil olacağım və bazarda olan avtomobillərin çəkişini sizlər üçün edəcəm. Amma ilk öncə ön tərəfdən çəkişə başlayaq. Bazarımızın girişində olan maşınları görürsünüz. Maşın almağa gələnlər, Göyçay maşın bazarı haqqında maraqlanmağa gələnlər, burada maşın bazarımızın girişi. Burada bir elanımız var. Göyçay avtomobil bazarı hər həftənin 6-cı günü xidmətinizdədir. 050 051 627 46 83 nömrələrinə zəng vuraraq, həmçinin WhatsAppda yazaraq bazar haqqında daha ətraflı və geniş məlumat ala bilərsiniz. Bazarımızın girişi və bazarda maşınlarımız deyə bilərsiniz ki, azdanma olana bərəkət. Baxırıq. Belə. Ya Allah, bismillah eləyib çəkişə başlayacağım. Allah hər birimizin işini avand eləsin. Bizlər də onun içində. Ya Allah, bismillah. Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 99 həvəskarları, sizlər üçün Göyçay maşın bazarında qara rəngli Vaz 21 099 markalı avtomobilin çəkişini eləyəcəm. Məlumatları da özüm qeyd eləyəcəm. Deməli, maşınımızın ili 94-dür. Maşının motoru, karobkası, xodavoy sistemi yaxşı vəziyyətdədir. Yüngül, kosmetik işə ehtiyacı ola bilər. O da yəni belə vəziyyətdə maşın sahibi idarə eləyirsə, siz də idarə eləyə bilərsiniz.
Start qiymət maşın sahibi 3500 manat deyib. Gələn alıcıya belə deyim, yaxşı bir endirim olunacaq. Maşın təcili satılır, pula ehtiyac olduğu üçün yaxşı bir endirim olunacaq. Maşın sahibinin telefon nömrəsini qeyd edirəm. 010 811 1467. Maşın sahibinin adı Ayaz. Xatırladaq ki, Ayaz qardaşımız 2-ci Vətən müharibəsi Qarabağ döyüşlərinin qazisidir. Həmçinin yəni burada da görürsünüz, maşında da yəni yazılıb. Allah ilk öncə şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Və belə çəkək, göstərək. Həmçinin veteranlarımıza da Allah qorusun. Belə baxırıq. Salon ön sərnişin tərəfdən normal və bura bağlıdır deyəsən. Bir dəqiqə baxım görüm. Aha. Yox, bağlıdır bura. Bura bağlıdır. Baxırıq. Euroşitdir gördüyünüz kimi. Baxırıq. Və görək. Mühərrik yerində çəkək. Göstərək. Görək mühərrik yerində nə var, nə yox. Mühərrik yeri belə vəziyyətdədir. Yağ yığma falan yoxdur. Belə çəkdim, göstərdim. Sizə bu maşın maraqlı gələrsə, qeyd elədim əlaqə nömrəsi ilə zəng vururum. Həm maşına yaxından baxa bilərsiniz, həm də ətraflı məlumat ala bilərsiniz. Xatırladaq, maşın Göyçay rayonunda yerləşir. Göyçayda yerləşir. Göyçay əhalısını da öz zonamada atəşli salamlar olsun. Amma nömrə Xaçmaz nömrəsidir. Xaçmaz əhalisine də buradan atəşli salamlar. Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, 07 həvəskarları, sizlər üçün Göyçay maşın bazarında belə deyim, münasib qiymətə ili təzə maşın çəkib göstərirəm. Məlumatları özüm qeyd edəcəm. Deməli, maşınımız VAZ 2107. Maşınımızın ili 2011. Motor, korobka, xadovoy sistemi əla vəziyyətdə, difirdə səsi yoxdur. Maşınımızın kosmetik işə belə yüngül ehtiyacı var, amma istəsəniz bu vəziyyətdə də idarə eləyə bilərsiniz. Maşınımızı start qiymət olaraq maşın sahibi 5500 manata təqdim edib, real alıcıya endirim edəcəyini deyib. Maşın sahibinin nömrəsi 05424 2646. Maşın sahibinin adı Elşad qardaşdır. Maşına Göyçay rayonunda baxmaq mümkündür. Barter maraqlı deyil. Çəkək göstərək. Maşınımızın gördüyünüz kimi baxın, belə kosmetik işlərə ehtiyacı var. Salon normal vəziyyətdədir. Gördüyünüz kimi qapı abifqalarına qədər maşın sahibi maşını yığdırıb. Baxırıq. Belə. Eşad açarsan da deyək ata. Maşın üstündə dəmi özüm götürəcəm. Maşın üstündəsə evi yox. Baxırıq. Yəni bunu buradan götürüm. Həm mühərrik yerini qaldıracağım, həm də ki telefonu götür oradan Elşad. Həm də ki buradan yük yerini çəkib göstərəcəm. Baxın, yük yeri belə vəziyyətdədir. Baxırıq. Salon normal. Şit maşın sahibinin istəyinə uyğun olaraq üzlənib. Və gəldik mühərrik yerinə. İnjektor, motorda yağ yeməyi falan yoxdur, problemsiz maşındır. Belə çəkdim, göstərdim sizə də bu maşın maraqlı gələrsə, qeyd elədim maşın sahibinin əlaqə nömrəsi ilə zəng vurub, həm bu maşına yaxından baxa bilərsiniz, həm də maraqlana bilərsiniz. Hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, sizə növbəti VAZ 2107 markalı avtomobilin çəkişini edəcəm. Bunun da məlumatla, bu maşının məlumatlarını mən sizə qeyd edəcəm. Deməli, maşınımız ili 1995-ci ildir. Bəli, sifətdən belə üzdən biraz belə deyim 2003-2004-ə bənzəsə də maşınımızın ili 95-dir. Motor, korobka, xadovoy sistemi əla vəziyyətdədir.
Start qiymət 4000. Real alıcıya təbii ki endirim olunacaq. Maşın sahibinin nömrəsi 050 373 70 44. Maşın sahibinin adı Emindir. Emin qardaşımızdır. Harda baxmaq olar? İsmailli əhalisinə buradan salam olsun. Maşına İsmaildə baxmaq mümkündür. Barter, maraqlı, bəlkə də ola bilər, bəlkə də ola bilməz. Artıq onu maşın sahibinin qeyd elədiyim telefon nömrəsindən zəng vurub maraqlana bilərsiniz. Salon çox yaxşı vəziyyətdədir. Stenkalar yeni yığılıb. Qapı üzlükləri belə deyək, abıfqaları da yığılıb. Difirdə səsi yoxdur. Motor yağ yemir. Korobkası 4'dür 5'dir korobka. 4'dür. 60. 60. Və baxırıq sürücü tərəfdən salona və bir dənə mühərrikdir. Üzr istəyirəm, yük yerini çəkib göstərəcəm. Daha sonra mühərrik yerini çəkəcəyik. Baxın, stəkan yerini belə çəkim göstərim. Görürsünüz stəkan yeri və bu da yük yeri yağlanıb deyə əlimdə gördüyünüz kimi yağa batdı. Amma zərəl yoxdur. Bir dənə bunu atam bağlayarsan özün. Aha, bu açarı taxaq yerinə və mühərrik yerinə. İndi gördüyünüz kimi salon səliqəli, yəni problemsiz. Mühərrik yerinə nəzər yetirəcəyik. Mühərrik yeri də gördüyünüz kimi səliqəli, akkumulatoru baxırsınız. Normal. Belə problemsiz maşın. Sizə də bu maşın maraqlı gələrsə, 03 seriyası ilə də Ağdaş əhalisinə atəşli salamlar olsun. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyim əlaqə nömrəsinə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında. Hörmətli YouTube izləyiciləri, Vaz 2109 həvəskarları sizlər üçün Göyçay maşın bazarında Vaz 2109 markalı avtomobilin çəkini eləyəcəm. Amma qardaşımız yanımızdadır. Üzünü göstərməməyini istədi. Mən də bir qısa məlumat alacağım. Salam aleyküm qardaş, bazar olsun. Qısa bir məlumat alaq zəhmət olmasa. İli 93'dür. 93'dür. Motoru, korobkası. Korobkası yaxşı motorda atsa yağ azaltmalı. Yağ azaltması var. Bəli, var. Elə xadavoy sistemində. Xadavoy sistemi yaxşıdır. Yaxşıdır. Qiyməti nə olacaq? 2800 sondur, yoxsa razılaşma olacaq? Razılaşma Endirim olunacaq. Telefon nömrə ödəyəcəsi. 050 Aha. 398 66 50. Adın? Ruslan. Ruslan, maşına harda baxmaq olar? Maşına İsmail'də. İsmaildə. İsmail əhalisinə buradan atəşli salamlar. Ruslan, hansısa maşınla barterə gedərsənmi? Barter yox, maşına Naqla ehtiyac var. Ona görə barter maraqlı deyil. Ruslan qardaşdan məlumat aldıq. İli 93. Motorda bir dənə problem, yəni motor yağ azaldır. Onda xərci qiymətdən çıxılacaq. Korobka, xadavoy sistemi yaxşı vəziyyətdədir. Korobka atmır, xadavoy sistemində problemi yoxdur. Start qiymət 2800 manat dedi Ruslan qardaş. Təbii ki, real alıcıya maşına baxdıqdan sonra endirim olunacaq. Barter maraqlı deyil. Nağd pula ehtiyac olduğu üçün barter maraqlı deyil. Salon normal vəziyyətləri gördüyünüz kimi. Burada da baxırıq. Maşallah Ruslan qardaş sənədləri açıb töküb bura. Baxın göstərirəm. 93 Vaz 2109 minik. 1.5 motor. Baxırıq, görürsüz. Motor nömrəsi də hamısı öz qaydası. Aha. Belə. Deməli baxırıq. Qapı belə deyək, qapı şeylərinə baxdım ki, görək hər hansı bir problem falan, abıfqalarına baxdım, problem zad belə ciddi görsənmədi. Qəbələ seriyası iləndir. Buradan Qəbələ əhalisinə də salam olsun, amma maşın İsmaildə, maşına İsmaildə baxmaq mümkündür. Onu da qeyd eləyək. Burada da baxırıq, baxın belə vəziyyətdədir. Mən indi çalışdığım qədər çəkib göstərirəm, amma real alıcı gəlsin. Gəlməmişindən öncə təbii ki, Ruslan qardaşının telefon nömrəsinə zəng vuracaq. Gələcək, maşına ətraflı baxacaq. Ön şüşələr podyomlikdir, qoyunu deyim. İşləyir Ruslan bunlar. Hə, işləyir. Bunlar yəni görürsünüz. Podyomlikdir və
bir dənə Ruslanla deyəcək mühərrik yerini qaldıracaq, bir dənə qaldır mühərrik yerini. Salon normal vəziyyətdədir. Yəni salonda elə bir problem nəzərə çarpmır, açılmadı. Hə, deməli qapını yavaş örtmüşəm. Ana bala düzəltmək istəyirsən. Mühərrik yeri belə vəziyyətdə, belə çəkdik, göstərdik. Həm Ruslan qardaş məlumatlar dedi, həm də mən təkrarladım. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibi telefon nömrəsi qeyd elədi. O nömrə ilə zəng vurub həm bu maşına yaxından baxa bilərsiniz, həm də ətraflı məlumat ala bilərsiniz. YouTube izləyiciləri, TikTok səhifəmi izləyicilər, sizlər üçün növbəti Vaz 2107 markalı avtomobilin çəkişini eləyəcəm. Deməli, maşınımızın ili 2005-dir. Karbürator motordur. Motor yağ yemir. Karovka 5'dir, 60. Difrində səsi yoxdur. Bugünkü günə qlobal problemi yoxdur. Deyə bilərsiniz maşın, yəni hava şəraitinə uyğun olaraq maşınımız çikilidir gördüyünüz kimi. Start maşın sahibi start olaraq qiyməti 4000 manat deyib. Real alıcıya təbii ki endirim olunacaq. Bir dənə maşın sahibinin nömrəsini sizlər üçün deyim. Deməli 050 598 2708. Maşın sahibinin adı Vəfadardır. Maşına Gölçayda baxmaq mümkündür. Baxırıq, maşının salonu yaxşı vəziyyətdədir. Bir dənə arxa yük yerini açacağım. Belə deyək, yük yerini açacağım. Pult sistemdir maşınımız. Gördüyünüz kimi salon, yenə də deyirəm, səliqəli, böyük monitor gördüyünüz kimi və bir dənə bu yük yerini qaldırım sizlər üçün, göstərim. Bacardığım qədər mən çəkib göstərməyə yəni istəyirəm ki, sizlər də şahidi olasınız. Və görək pult sistemi işləyirmi? Aha, işləyir. İşləyir, pult sistemi işləyir. Maşınımızda açarı taxaq, salonu göstərdim. Və mühərrik yeri gördüyünüz kimi karbürator motordur, problemsiz. Belə çəkdim, göstərdim. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyim əlaqə nömrəsindən zəng vurub maraqlana bilərsiniz. Bunu 07 haqqında. Hörmətli YouTube izləyiciləri, Vaz 21 014 həvəskarları. Sizlər üçün Gölçay maşın bazarında qəşəng bir dənə 014 çəkib göstərəcəm. Amma ağsaqqalımız yanımızdadır. Məlumatı özü desin bizə. Salam edelim bir daha ağsaqqal, bazar olsun. Qısa bir məlumat alaq. İli neçənci ildir? 14-cü il, 12-ci ildir. 12, 2012-ci il. 2012. Aha. Motor, karovka, Hamısı saz vəziyyətdədir. ekran Hamısı. saz vəziyyətdədir. Hər hansı bir problemi. Yox, buradan otur, sür Moskvaya, abratını kapotu qaldırma. Aha. Qiyməti nədir? Qiyməti 9000. 9000 sondur yoxsa endirim olunacaq? Alan olsa Endirim baxarıq, olunacaq. dairə razılaşarıq. Asaka telefon nömrə ödəyəcəyiz. 051 Aha. 461 71 51. Adınız? Məzahir Feyzullayev. Məzahir babamızdır, Məzahir müəllimimizdir. Məzahir müəllim, hər hansı bir maşınla barterə gedərsən maşını, yoxsa nağd pula ehtiyac var? Nağd pula da ehtiyac var. Amma ürək müsəyən maşın olsa barter eləyərəm. Öz dəyəri qiymətində, yoxsa dəyərindən aşağı? Yox, dəyərindən yuxarı. Yuxarı da ola bilər hətta. Yuxarı, aşağı Hansı yox. maşınlarla? Yəqin ki, xarici marka maşınlarla, yoxsa elə Prado, Kia. aha, Prado və Kia markalı avtomobillərlə barter mümkündür. Deməli, Məzahir əmmimizdən, Məzahir müəllimimizdən məlumat aldıq. Maşınımızın ili 2012. Maşın sahibinin verdiyi məlumata görə maşında kapli bir dənə problem yoxdur. Problemsiz maşındır. Start qiymət 9000. Real alıcıya endirim olunacaq. Baxırıq, kosmetik işə zərrə qədər ehtiyacı yoxdur. Salon ideal, səliqəli. Baxırıq. Salon səliqəlidir. Çox səliqəlidir həqiqətən. Və
baxırıq. 014 həqiqətən çox yaxşı maşındır. Mən özüm də həvəskarıyam 014-ün. Baxırıq, burada bir yüngül bir şişimiz də var. Yəni bir dənə məzahirəmiz də köməklik eləsin. Buranı qaldıraq, bir dənə çəkək. Baxın. Görürsüz? Yəni çürükdən, pasdan söhbət gedə bilməz bu maşında. Altı da ki, maşallah, istəsiz çəkib göstərə bilərəm. Altı üstündən yaxşıdır. Altı təmiz. Hə, üstündən ya bu bəzən deyilir, maşını satanlar ki, altı üstündən yaxşıdır. Deməli, gələk salona. 2 şüşə, ön şüşələr podyomnikdir. Gördüyünüz kimi. Və ya Allah, baxaq belə. Bir dənə burada kilometrajı 193.206 kilometr yürüş var. Orijinal yürüşdür. Salon səliqəlidir. Yəni şiddət çartdağı, partdağı falan yoxdur. Bir dənə məzahirəmizə deyəcəyim, mühərrik yerini qaldırsın və biz də inşallah ki, Allahımızın köməkliyi ilə düşərək və mühərrik yerində çəkək, göstərək. Bir dənə bu cibimdən düşənləri də şey eləyir. Yəni maşınımızın gördüyünüz kimi təkərləri də yaxşı vəziyyətdədir. Təzədir, bəli. Mühərrik yeri qəşəng vəziyyətdədir. Belə ekrandakı, yəni istəyən izləyicilər gəlib özü maşına yaxından baxa bilərlər. Məzahir müəllim, nömrə üstündə veriləcək. Nömrə üstündə veriləcək. Sizə də bu 014 maraqlı gələrsə, Məzahir əmmimiz nömrə qeyd elədi. O nömrə ilə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqı. Dəyərli, hörmətli YouTube izləyiciləri, TikTok səhifəmin izləyiciləri, emblemdən məlumdur ki, mən hansı markalı maşını çəkib göstərirəm. Təbii ki, bu Vaz markalı maşındır. Vaz 2107 markalı avtomobil. Açar da əlimdədir, gördüyünüz kimi. Açar da mənim əlimdədir. Fikir verirsiniz. Maşın sahibindən açar da almışam. Maşını belə üzdən baxırıq. Mən özüm şəxsən yəni baxıram belə. Maşın 2011-dən seçilmir. Gördüyünüz kimi. 2011-dən seçilmir. Məlumatları qeyd edeyim. Daha sonrasına özünüz bir qərar verərsiniz. Maşınımızın ili 2003-cü il istehsaldır. Bez kraska, bez detal. Baxırsınız. Yəni baxırıq. Maşınımızın sahibi start qiymət olaraq 6500 manat deyib. Təbii ki, real alıcıya indirim olunacaq. Maşın sahibinin nömrəsi 055 913 32 46. Maşın sahibinin adı Talih. Qardaşımızdır. Barter. Nə bilim, hər hansı bir problem olarsa, yəni hər hansı bir maraqlanma fikriniz olarsa, qeyd olunan nömrəyə zəng vura bilərsiniz. Salon çox səliqəlidir. 4 kolonka, Pioneer orijinal. Baxırıq. Bəh. Adamın belə deyirəm, heyfi gəlir bu maşını satmağa. Nömrə üstündə veriləcək. Bu heç. Stəkan yerinə baxırıq. Stəkan yeri əla vəziyyətdədir. Baxırıq. Belə. Və gəlirik sürücü tərəfdən salona. Sürücü tərəfdən salon. Ümumiyyətlə salon idealdır. Çox idealdır. Fiat Rul. Ya Allah. Pioneer orijinal Magintola. Baxırıq. Şiddət çatdaqdan, partdaqdan söhbət gedə bilməz. Gəldik mühərrik yerinə. Maşınımızın mühərrik yeri. Bəh. Baxırıq. Görürsünüz, motorda yağ yeməyi yoxdur, akkumulatoru təptəzə. Belə çəkdim, göstərdim. Məlumatları da qeyd elədim. Sizə də bu maşın maraqlı gələrsə, maşın sahibinin qeyd elədiyim əlaqə nömrəsi ilə zəng vurub maraqlana bilərsiniz.
bu canavar haqqında. Dəyərli, Hörmətli YouTube izləyiciləri, 014-ün yanında təbii ki sizlərə bir dənə qara Vaz 2115 markalı avtomobil də çəkib göstərəcəm. Maşın sahibindən qısa bir məlumat alacağıq, sonra özüm ətraflı çəkişini eləyəcəm. Salam əleykum. Bazar olsun. Başda. İl neçənci il? 2012-dir. 2012 təmiz. Təmiz. Aha. Bez şəxsləri. Bez. Yəni şofer tərəf qapıda zamaska var. Yəni mən əvvəlləməmişəm. Mən belə də almışam. Aha, belə Ondan başqa almısan. hətta bütün detallar özü. Belə deyək də 90% bez kraskadır. Bir Hə, dənə qapıda bir dənə zamaska. qapıda, Zamaskası var. Ekranı Ekranı iş getməyib ekranda. İş getməyib. Çatır, Motor, çatır. xadavoy sistemi, Poz kimi. qoz kimi. Qiymət 8 yarım deyirəm. 8500 manata deyirsən. Yəqin ki indirim eləyəsən də Real olmaz. alacaq indirim olardan. Telefon nömrə deyəcəksən. 099 Aha. 355 67 42. Adın Məzahir. Məzahir. Maşallah əmmimizin də adı Məzahir. Əmmin maşını deyir ki, təsəvvür. Yox, yox. Hə. Adaşsız əminəm. Harda baxa bilər? Üzərdən. Ucar əhalisinə atəşli salamlar. Hansısa maşınla Bartelə gedərsən, Yaxşı çeşq olsa hə. öz dəyəri qiymətində, yoxsa üstündə pul verə bilərsən. Öz dəyəri qiymətində. Öz dəyəri qiymətində Mercedes Çeşka markalı modellərində Bartel mümkündür. Deməli maşın sahibindən, Məzahir qardaşımızdan məlumat aldıq. İndi biz başlayaq yavaş-yavaş məlumat verməyə. İli təmiz 2012-dir. Ekran özünkü iş getməyib. Motor, korobka, xadavoy sistemi əla. Maşın 90%, maşın sahibinin qeyd elədiyinə görə bez kraskadır. Bir dənə göstərəcəm sizə. Sürücü tərəfdə qapının üzündə zamaska var. Göstərəcəm. Baxırıq. Salon ayaqaltı işıqlarından belə. Salon yaxşı vəziyyətdə və gəldik. Es güzgülərindən belə mi var? Gəldik. Ya Allah. Ya Allah. 250.576 kilometr orijinal yürüyüş. Salon səliqəlidir gördüyünüz kimi. Yəni 014-də dediyim kimi şiddə, çartdaq, partlaq yoxdur. Ön şüşələr podyomnikdir. Onu da qeyd eləyim. 4 təzə təkəri altında. Motor maşallah yaxşı vəziyyətdədir. Bunu da ekranın görüm sizə çəkib göstərə biləcəm. Amma yenə özünüz gəlib yaxından baxa bilərsiniz. Belə 02 nömrə iləndir. Ağdam əhalisinə buradan atəşli salamlar olsun. Çəkdim, göstərdim, maşın sahibi Məzahir qardaş məlumatları qeyd elədi. Maşının qiymətini demədim. 8500 manatdır maşının qiyməti. Real alıcıya təbii ki maşının yanında endirim olunacaq. Sizə də bu maşın maraqlı gələrsə, Məzahir qardaş nömrə qeyd elədi. Bir dənə də fırlanım o tərəfə. Orada nömrəni görmüşəm. O nömrəni özüm orada çəkim, göstərim. Deməli baxın, burada Məzahir qardaş nömrə qoyub 099 355 67 42. Sizə də bu 015 maraqlı gələrsə o nömrəyə zəng vurub maraqlana bilərsiniz bu maşın haqqında, həmçinin ətraflı məlumat ala bilərsiniz.